Ukrayna'nın Kırım'a hücumu hem de ne demeydi? Birincisi bu drone müharibəsinə toxunmaq lazımdır. İkinci Qarabağ müharibəsində də biz böyük ölçüdə pilotsuz uçuş aparatlarına çox məharətlə istifadə etdik. İki ölkədən əsasən almışdıq. Türkiyə və İsrail. Ermənistan belə bir dronları yox idi. Rusiyada istehsal etmirdi ki, onların qoparsın. Rusiyadan raket və artilleriya qurğuları almışdı. Amma bizim bu dronlar bizim işimizə yaradı. İndi Ukrayna müharibəsində də fakt ki, drone müharibəsində də biz bəzən şahid oluruq. Rusiyanın özünü istehsal etdiyi düzəməlli dronları yoxdur. İrandan alır. İrandan alır, amma bu günlərdə çox maraqlı bir hadisə də baş verdi. İran-Rusiya münasibətlərində də müəyyən gərginlik yaşandı. Mən sizin bəzi şərhləri də oxumuşum. Siz əslində bunu proqnozlaşdırırdınız yazılarında. Və sizin bu barədə proqnozlarınız doğru çıxdı. O baxımdan ki, Rusiya, Səudiyyə Ərəbistan, biz Ərəb ölkələrinin İranla olan mübahisəli yataqlarla bağlı mövqeyində Ərəb ölkələrini dəstəkləyib. Bir xarici işlərini açıqlanıb. Bu İranı çox əsəbləşdirib ki, mən sənə silah verirəm, drone verirəm, hələ sən mənim əleyhimlə Ərəb ölkələrlə birləşsən. Bu arada onu da deyim ki, əslində Ərəb ölkələrlə yaxınlaşma İranda alınmır əslində. Çünki Çin vasitəsi olmuş, İranla Səudiyyə Ərəbistanı güya barışdırmışdı. Amma burada Bəsrə körfəzində indi Küveytin adalarını iddia edir və Səudiyyə Ərəbistanı Küveyti dəstəkləyir. Bu da Çinin vasitəsini əslində heçə indirdi. İndi bu Ukrayna müharibəsinə qayıtdı. Drone müharibəsi gedir. Rusiya, Ukrayna arası İran dronları ilə vurur. Amma Ukrayna son zamanlar bu dronların havada çoxunu neytrallaşdırır. Ukraynada ta ki, Türkiyədən və Amerikadan aldığı dronlarla Rus işğalçıların mövqelərinə zərbə edir. Və Kırım son vaxtlar ən çox zərbə indirilən mövqelərdən biridir. Ukrayna Murad haqqı çatır, çünki işğal altındadır, ilhaq olunub. Kırım körpüsünü də zərbələr indirir, hərbi bazalarda zərbə. Bəs Rusiyara zərbə, Rusiya mülki obyektlərə zərbələr indirir. Bu günlərdə o adına kilsəyə zərbə indiriblər. Və yaxud indi Rusiya taxıl anlaşmasından çıxıb, indi limanları hədəf götürüb ki, Ukraynaya taxıl daşıyamaz. Bilirsiniz, Ukraynaya qarşı işğalçı müharibə başlayandan sonra Ukraynada bütün müəssisələr demək olar ki, dağılıb. Ukraynanın tək məhsulu, yeganə gəlir gətirən məhsulu taxıldır. Onun da Rusiya qarşısını almağa çalışır. Məhz ona görə taxıl anlaşmasından çıxdı və bu da Erdoğana müəyyən qədər zərbə idi. Üstə gəldə indi limanları hədəfə alıb ki, heç bir gəmi limanlara yaxınlaşa bilməz. Bəhanəsi odur ki, həmin gəmilərdə Ukraynaya hərbi sursat daşına bilir. Amma bu bəhanədir, əsas məqsəd odur ki, Ukrayna taxılını sata bilməsin. Bu insanı bir, insanlığa qarşı olan bir hərəkətdir, humanitar böhrandır. Amma Ukrayna da bəyanat verir. Bəgər dedim, mənim limanlarımı vuracaqsa, mən də Rusiyanın limanlarını vuracaqsam.